Üzeyir Hacıbəyov onu səsi ürəkləri fəthedən adlandırırdı. O, Azərbaycanın məşhur opera müğənnisi, Görüş filminin Firəngizi, Arşın Malalanın Gül Çöhrəsi, Əsli və Kərəmin Əslisi, Koroğlunun Nigarı idi. Kimsə taleyinin necə olacağını, ömrünü necə və harda başa vuracağını bilmir. Amma bir məqam dəqiqdir ki, insanı özündən sonra onun əməllərinə görə xatırlayırlar. Bugün mən sizlərə yadigar ifalarının, yaratdığı əsərlərin, oynadığı rolların haqqını verən, Üzeyir Hacıbəyovun deyimi ilə səsi ürəkləri fəthedən bir xanımdan, Sona Aslanovadan danışacağım. Sona Şahnəzər qızı Aslanova 1924-cü il oktyabrın 4-də Bakı şəhərində ziyalı ailəsində anadan olub. Atası Şahnəzər kişi dövrünün sayılıb seçilən imkanlı insanlarından biri idi. Qohum qonşuya təmənnası əl tutan, tanıdığı hər kəsin xeyir şərində iştirak edən Şahnəzər kişi 1934-cü ildə Bolşeviklər tərəfindən həbs olunur və bir də heç vaxt ailəsini görə bilmir. Atası həbs olunanda Sonanın 10 yaşı olur. Anasından gözəllik, məlahətli səs, atasından isə ciddi xasiyyət mənimsəyən Sona hələ uşaqlıq illərindən səsi ilə insanların diqqətini cəlb edir. Üzeyir bəy, Bolşeviklərin təbirincə, tərcümey halı ləkalı olan bu qızı da digər oxşar taleli tələbələr kimi öz qanadının altına alır. Onları repressiyanın qurbanına çevrilməkdən xilas edir. Konservatoriyanı 1952-ci ildə bitirən Sona xanım, opera və balet teatrında çalışmaqla yanaşı, həm də yenicə məzun olduğu sənət ocağında opera ifaçılığı sənətindən də dərs deməyə başlayır. Sona xanım 200-dən çox mahnı ifa edib. Görüş, anlamaq istəyirəm. Bizim Cəbiş müəllim, bizim küçə, o qızı tapın, ömrün səhifələri, telefoncu qız filmlərinə çəkilib. Bir çox filmlərdə, eləcə də Əhməd Haradadır filmində Ceyran obrazının partiyalarını Sona Aslanov ifa edib. Opera səhnəsində isə Arşın Malalanda Gül Çöhrə, Əsli və Kərəmdə Əsli, Koroğlu Nigar obrazını yaradıb. 1956-cı il noyabrın 6-sında Əməkdar Artist adına layiq görülüb. 1959-cu ildə isə Şərəf Nişan Ordeni ilə təltif olunub. Müğənninin Qızıl Fondda 50-yə dək səs siyası qorunur. Sona Aslanova, rejissorlar Hüseyin Seyidzadə və Yan Fridin quruluş verdiyi, senarisini Həsən Seyidbəylinin yazdığı 1954-cü ildə ekranlaşdırılmış ilk rəngli sənədli bədii film, həm də ilk film konsert, Doğma Xalqımıza filminin Koroğlu bölümündə Nigar obrazını canlandırıb. Bu filmdəki ifası ilə Sona xanım geniş səs diapazonuna malik olduğunu sübut edib. Aktrisaya ən böyük uğuru qazandıran 1955-ci ildə ekranlaşdırılan Görüş filmində Pambıqçı Firəngiz rolu olub. Manga başçısı Bilgeysin işləməyən, kənd avarası, Ərköyün qardaşı Kamilə aşıq olmuş, öz məhəbbətini gizləməyən, Kamilin zəhləsini tökən Firəngiz obrazı film ekranlara çıxan gündən tamaşaçıların böyük rəğbətini qazanır. Sona Aslanova İkinci Dünya Müharibəsinin iştirakçısı olmuş, vaxtilə Lahiyyə İnstitutunun direktoru işləyən Kamal adlı şəxslə tanış olur. Sona xanımın sənətinin pərəstişkarı olan bu şəxs, maşınında daim sevdiyi qadının ifalarına qulaq asarmış. Bir müddət sonra onlar ailə qurur. Bu evlilikdən Cahangir və Rüfət adlı oğulları dünyaya gəlir. 1992-ci ildə Sona xanımın oğlanlarından biri Amerikaya köçür. Övladlarına hədsiz bağlı olan müğənni də oğlunun ardınca digər ailə üzvləri ilə birlikdə Amerikanın Los Angeles şəhərinə köçür. Ömrünün ahıl yaşlarında Sona Aslanova həyat yoldaşı ilə birlikdə yaşlı insanların yaşadığı, dövlət tərəfindən maliyyələşən binaya köçüb orada yaşamağa başlayır. Yaşlanan müğənninin ən böyük arzusu Bakıya gəlmək və Xəzər dənizinin kənarında tonqal qalamaq olub. Ömrünün sonlarına yaxın müğənni iflis keçirir və yataq xəstəsinə çevrilir. 9 Mart 2011-ci ildə 87 yaşında dünyasını dəyişir. Ailəsinin onu Bakıya aparıb orada dəfn etmək imkanı olmadığından, Amerikada isə dəfin üçün yer almaq 15-20 min dollar olduğundan Sona Aslanova ömrünün sonlarına yaxın vəsiyyət edir ki, onun meytini yandırıb külünü Sakit Okeana səpsinlər. Lakin yaxınlarının dediyinə görə o, bu vəsiyyəti ürəkdən etmir. Onları əziyyətə salmamaq üçün belədir. Azərbaycan haqqında ondan soruşandı isə, Bakı üçün burnumun ucu göynəyir, deyib ağlayarmış.